heç bir xüsusi iyi, rəngi və dadı yoxdur. Ancaq buna baxmayaraq saniyələr içində insanı ölümlə üz-üzə qoyur. Cəmiyyəti qara-baqara izləyən bu ölüm qış aylarında özünü daha çox bir üzə verir. Dəm qazı istifadə olunan otaqlarda mütləq havalandırma sistemi olmalıdır. Eyni zamanda yanmış qazı ixrac etmək üçün tüstü boruları daim təmiz saxlanılmalıdır. Məsələ bu qədər sadə olsa da, nəticə o qədər də ağırdır. İlin əvvəlindən kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə 60-dan çox müraciət olub. Əsasən bu dəm qazı ilə zəhərlənmə orta və ağır dərəcədə və 18 nəfər xəstələr təcili tibbi yardım vasitəsi ilə gətirilən, onlar qəbul olunub. 4 nəfər də az yaşlı uşaqlar olub. Onların hamısı toksiko kimyəvi müayinə olunub. Bəs bu haqda qanunvericilikdə nələr nəzərdə tutulub? 2.7-2 4.11-ci bəndində konkret göstərilib ki, yaşayış binalarının zirzəmi, kürsülü birinci və ikinci mərtəbələrində təbii və mayeləşdirilmiş qazdan istifadə qətiyyən yol verilməzdir. Nazirlər Komitəsinin müvafiq sərəncamı ilə qərar var idi. Onun əsasında monitorinqlər keçirildi, yoxlamalar aparıldı. 9000-ə yaxın obyekt əhatə olundu bu yoxlamalarla və yüzlərlə belə ünvanlarda propan qaz balonlarının aşkar edilib tərəfimizdən kənarlaşdırmasına nail olundu. Həkimlər dəm qazından zəhərlənmə zamanı ilkin düzgün müdaxiləni vacib hesab edirlər. Bu zaman zərər çəkmiş təmiz havaya çıxarılmalı, ona isti çay, kofe içirilməlidir. Ayşən Cümşüdova, Emin Əhmədzadə, Əntiqə Fərəcova, AzTV Xəbər.